istindir. Amma buna baxmayaraq atom bombasının da bəzi mühüm xüsusiyyətləri vardır. İlk atom Amerikada hazırlanmışdır. Atom havada, dənizin altında, istənilən yerdə partladıla bilər. Amerika Yaponiyanın Hiroşima və Nagasakı şəhərlərinə partlayış gücü 20 min ton trotil partlayışına ekvivalent bomba atmışdır. Nüvə partlayışının ilk anından sonra havada şar şəklində işıq sahəsi əmələ gəlir. Atomdakı partlayış məhsullarının istiliyi 10 milyon dərəcəyə, təzyiqi isə bir neçə milyard atmosferə çatır. Atom bombasının zərbə dalğası nəticəsində binalar, qurgular, tikililər dağılır, insanlar isə müxtəlif dərəcəli zədələr alır. İzafi təzyiqin miqdarından asılı olaraq Zədələr aşağıdakı növlərə bölünür. Yüngül zədələnmə, izafi təzyiq ərabərü 20-yə bərabər olanda baş verir. Bu zaman yüngül kontuziya, qol və qıs nahiyələrinin qızılması və eşitmə qabiliyyətinin müvəqqəti itirilməsi baş verir. Ağır zədələnmə izafi təzyiq 60-a bərabər olanda baş verir. Bu zaman qol və qıs nahiyələrinin sımması, daxili orqanların zədələnməsi, burun və qulaqlardan şiddətli qanağıma baş verir an ağrı zədələnmə. İzafi təzyiq 100 dan yüksək olanda baş verir. Bu zaman sümüklərin sümması, daxili orqanların dağılması, daxili qana xma və vein sülkələnməsi baş verir və ölümlə nəticələnir. Amma nüfuz edici radiasiya qanma şüalanması və neytronal selindən ibarətdir. Nüfuz edici radiasiya nüvə partlayışından sonra cəmi 10-15 saniyə ərzində mühafizə olunmamış canlı orqanizmlərə təsir edir. Qüvvət gözə görünmür, hiss edilmir, lakin məlum olan bütün materiallardan keçir və uzaq məsafələrə yayılaraq insanların zədələnməsinə səbəb olur. Gamma şüaları elektron-magnet dalğa sahnıdır və öz təbiətinə görə rentgen şüaları ilə eynidir. Gamma şüaları insan orqanizmini şüalandırarkən canlı hüceyrələrin molekulları ionlaşır. Onların həyat fəaliyyəti pozulur. Nəticədə deyinsə şuaxəstəliyinə tutmuş. Şuaxəstəliyin əlamətləri: temperaturun artması, ürəkbulanması, mədənin pozulması, selikli qışalarda qanaxmanın baş verməsi. Radiasiya dozasından asılı olaraq şuaxəstəliyini cizli inkişaf dövrü bir neçə saatdan bir neçə həftəyə də çata bilər. Şuaxəstəliyin 3 dərəcəsi olur. Bu dərəcələrə alınır şuaxalanma dozasından və şuaxalanmaya məruz qalma vaxtından asılı Hidrogen bombası 1952-ci ilində Amerika tərəfindən gəlləşdirildiyi bilinir. İlk danamayı da də 1954-cü il ildə Mars Hall etdi. Amerika'nın Hiroşima və Nagasakidə qullandığı və 200 min insanın ölümü ilə nəticələnən atom bombaları 13.21 kilo yığım gücünə sahibdir. Sovetlər Birliyinin test etdiyi hidrogen bombası isə 5 megatonluq ətkiyə sahibdir və Amerikanın kullandığı oranla 3800 qat daha güclüdür. Hidrogen bombası atom bombasından daha qüvvətlidir. Atom bombasında hidrogen bombasına görə daha az enerji açığa çıxar. Bunları nəzərə alaraq bilirik ki, hidrogen bombası atom bombasından daha çox ətkiyə sahibdir və dağıdıcı qüvvəyə sahibdir. Rahmatullah və bərəkət